Ağdam rayon Maksi ərazi nümayəndəliyinin Çullu kənd sakini, 2-ci Qarabağ müharibəsinin 2-ci qrup 50 olan İsmailov Firuz Vəlioğlunun valideyni İsmailov Vəli Aloğlu. Ulu öndərimizin davamçısı olan İlham Əliyev cənabları, sizlərə müraciət edirəm. Müraciət edərək bildirmək istəyirəm ki, 2-ci Qarabağ müharibəsində sağlamlığı itirən, bugünkü gündə köməyə ehtiyacı olan, oğluma qarşı olan haqsızlıqlara, rayon rəhbərliyi tərəfindən oğluma qarşı olan haqsızlıqlara dözə bilməyərək təkrar sizlərə müraciət eləmişəm yazılı formada. Prezident aparatından, administrasiyadan məktublarımız şikayətçi olduğum ünvana qaytarılır. Ünvana qaytarıldığına görə də mənə qarşı burada təzyiqlər, təqiblər başlayır. Birbaşa Ağdam rayonunun icra hakimiyyəti Vaqif Həsənov tərəfindən. Bir idarədə işləyirəm. İdarədə işlədiyimə görə də təzyiqlər olunur ki, o etdiyi müraciətlərə görə iş yerindən kənarlaşdırılmalıdır, işdən çıxarılmalıdır. Bir daha sizə müraciət edirəm. Bizim məktublar etdiyimiz müraciətə bura qaytarıldığına görə şikayətçi olduğumuz ünvana. Sosial şəbəkəni seçmişəm. Cənab İlham Əliyev, torpaq, vətən uğrunda sağlamlığını itirmişlərə göstərilən qayğı, qoyulan hörmət budurmu rayon rəhbərliyi tərəfindən? 2020-də sağlamlığını itirmiş oğluma qarşı olunan haqsızlara dözə bilməyərək bir daha sizə xahiş edirəm. Məni şəxsən Vaqif Həsənov cənabları ilə birlikdə qəbul edəsiniz. Oğlumla birlikdə qəbul edəsiniz. Sizə deyiləcək sözlərim çoxdur. Bu haqsızlığı nə qədər davam edəcək? Siz icra hakimiyyətinə, icra başçılarına verdiyiniz tapşırıqlar həyata keçirilmir. Vaqif Həsənov Ağdam rayonunda qazilərə, şəhid ailələrine qarşı olunan köməklər şəxsən bizi qane eləmir. Öz qanunları ilə idarə edir. Öz yaxınlarına, öz qohumlarına istədiyi şəraiti yaradır. Mənim kimlərinə, mənim oğlum kimlərinə də heç bir köməklik olmuyor. Maddi, mənəvi heç bir köməklik olmuyordu. Ona görə də artıq dərəcədə xahiş edirəm ki, hal-hazırda icra başçısı işləyən Vaqif Həsənovla birlikdə məni qəbul edəsiniz. Bir də oğlumla birlikdə. Sağ olun, var olun.